İlk Həmkarlar İttifaqı və Liv Bonadeya Hospitalın birgə təşkilatçılığı ilə 26 iyun Silahlı Qüvvələr gününə həsr olunmuş Sağlam Bədən, Sağlam Ruh adlı tədbir keçirilib. İki hissəli panel müzakirələrdən ibarət olan tədbirdə həkim mütəxəssislər bir sıra mövzularda asançıların suallarını cavablayıblar. Dövlət Agentliyinin Həmkarlar İttifaqının sədri Aygün Mirzəyeva Asan TV-yə tədbirin məqsədindən danışdı. Bildiyiniz kimi Dövlət Agentliyi və Asançılar Birliyi əməkdaşlar üçün sağlamlıq, mədəniyyət, idman, təhsil istiqamətində bir sıra tədbirlər həyata keçirir. Ötən ay keçirilən Sağlam Qadın, Sağlam Gələcək mövzusunda tədbirimiz baş tutmuşdur. Bu dəfə isə 26 iyun Silahlı Qüvvələr gününə həsr olunmuş bəy əməkdaşlarımız üçün Sağlam Bədən, Sağlam Ruh mövzusunda tədbirimiz baş tutur. İki paneldən ibarətdir. Liv Bonadeya Hospital ilə birgə əməkdaşlıq çərçivəsində keçirilir. Liv Bonadeya Hospitalın baş direktoru Taner Özbək asançıların sağlamlıqlarının qorunması və səhhətlərində problem yaranarsa etməli olduqları mövzular barədə panel müzakirələrin keçirilməsinin önəmindən danışdı. Bugün Asançılar Birliyi ilə bərabər Liv Bonadeya Hospital olaraq ortaq bir iştirakimiz var. Asan hizmetlerinde çalışan tüm kişileri bugün burada sağlıkları ile ilgili, sağlamlıkları ile ilgili bilgilendirmek için buradayız. Ürolojik olarak, nevropatolojik olarak, endokrinolojik olarak birçok anlamda onların sağlığının korunması, sağlıkları bozulduğunda da yapılması gereken, atılması gereken adımları tartışıyoruz. Ve tüm katılımcılara da check-up'larımızı da ciddi indirimler veriyoruz. Daha evvelde kadınları burada toplamıştık. Çok güzel bir etkinlik olmuştu. Bugün de tüm asancı kişilerle beraberiz. İnşallah herkesi bilgilendirmek ve sağlıkları hakkında farkındalık kazandırmak için hepsi de keyifli bir gün geçirmiştir.